dəhşətdir. Şok, şok, şok. Xanım İlhamə Quliyevanın ölümünə susadılar. Sən öləcəsən, özün öləcəsən. O deyən adam öləcək. Kraliçanın ölümünü görəsən kim istədi? Kim mənim ölümümü arzu eləyir, özü öl. Sən öləcəsən, özün öləcəsən. O deyən adam öləcək. Kim arzu eləyir, özünün başına gəlir. Olmaz. Həmişə insanlara can sağlığı arzu eləmək lazımdır. Və onda Allah Teala səni qoruyur. Yoxsa sən mənim ölümümü arzu eləyirsən, olan şeydir həyatım. Yox, olmaz. Xalq artisti ATV Magazinə inanılmaz etiraflar etdi. Bilirsən, Vüqar, Bakı çox balaca şəhərdir. Kraliyeva başqa şeydir. Kraliyevadan hər şey öyrənmək lazımdır. Yaxşı bir insandan onun mədəniyyətini, yaxşını götürmək ayıb deyil. Xanım İlhamə danışdı, nə danışdı? Heç kəsi bağışlamıram, heç kəsdə işim yoxdur. Allah bağışlasın. Kimin ağlı çaşıb deyirəm, Allah ağlı versin, Allah şəfa versin. Mən bir söz demirəm. Ömrümün çoxsunu yaşamışam mən. Az hissəsi bəlkə qalıb, o az hissəni də mən ləyaqətli yaşamaq istəyirəm. Bəli, maraqlı özüm üçün yaşayıram. Xalq artisti deyir ki, çox sevinməsinlər, o hələ şov biznesdə çox hökmranlıq edəcək. Padşaha çox söz atarlar, nar ağacına çox daş atarlar, meyvə gətirən ağaca çox daş atarlar. Əgər mənə o daş atma dayansa, deməli mən həyatda yox. Xalq artisti söz aparıb gətirən həmkarlarına yerini də göstərdi. Səsim də var xaric, mən gözəllər gözəlliyəm, mən kraliçəyəm. Sənətdə yoxdur, heç kəsə heç bir işə girmir, heç kəsə heç nə. Amma mən burada bəziləri mənə həzm eləyə bilmirlər. Ona görə ki, mən fəaliyyətdə, mən varam. Hər işdən qalib çıxan xalq artisti onun ayağından çəkənləri lağa qoydu. Başmağımı qeylər, yerişimi yeriyə bilmirlər, amma Allah can sağlığı versin. Mən qınamıram onları, hər bir kəs istəyir. İlhamı xanım yerində olsun. Olsun, ola bilməzlər. Razı deyirlər, İlhamı özündən razıdır. Bəli, mən özümdən çox razıyam. Özümə çox böyük hörmətim var. Mən çox hörmətli bir insanım. Mən sənə deyim, bir də görürsən, axşam yeməyinə bir yerə gedirik. Təsadüfi biri bilir ki, biz harada yemək yeriyik, axşam şam yeməyinə. Bir də görürsən, 8-10 nəfər yığılır başıma, hamısı gəlir. Məni bilirsiniz nə qədər çox istəyirlər, qurban olum sənə yaxşılarına, mənim dostlarıma, mən düz çörəkli insanım. Mənim təsadüfi eşidirlər ki, İlhamə xanım hansısa bir istirahat mərkəzində şam yeməyi yiyir dostları ilə, işçisi ilə, köməkçisi ilə, o da digər yaxınları ilə. Gəldim qəlb evinə, sevgi almağına, gəldim üsyan edəm ayrılıqlara, ay, ay, gəldim ki, qaçıram laf uzaqlara, ay, ay.